Niderland Krallığının Brabant əyalətinin Oosterwerk şəhər meri Hans Jansen Azərbaycan Xalq Cumhuriyyətinin 103 yaşı münasibəti ilə şəhər meriyasının binasında Azərbaycan bayrağını ucaldıb. Hans Jansen, Avropa Azərbaycanlılar Kongresinin prezidenti Sahil Qasımova ünvanladığı məktubda Azərbaycan xalqını və Avropada yaşayan Azərbaycan icmalarını təbrik edib. Xatırladaq ki, Oosterwerkdə Niderlandın milli qəhrəmanı həmyerlimiz Məmməd Məmmədov dəfn edilib. Şəhərdə həmyerlimizin şərəfinə Məmmədov Pad küçəsi açılmışdı. Medal ləqəbi ilə məşhur olan Məmməd 1941-1945-ci illərdə Niderlandın Brabant əyalətində Alman faşistlərinə qarşı müqavimət hərəkatına rəhbərliyə edib. Prezident İlham Əliyev 2019-cu ildə Məmməd Məmmədovun qızı Nancy Domen və ailəsi ilə Bakıda görüşmüşdü.